Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bu il ilk dəfə olaraq Azərbaycanda mayın 28-i Respublika günü deyil, müstəqillik günü kimi qeyd olunur. Bununla bağlı Milli Məclisin ötən il oktyabrın 15-də keçirilən plenar iclasında müstəqillik günü haqqında yeni qanun layihəsi qəbul olunub. Qanunun qəbul edilməsi ilə 28 may Respublika gününün və 18 oktyabr dövlət müstəqilliyi gününün adı dəyişdirilib. Mayın 28-i müstəqillik günü, oktyabrın 18-i isə müstəqilliyin bərpası günü elan olunub. Qeyd edək ki, 1918-ci il mayın 28-də Məmməd Əmin Rəsulzadə başda olmaqla Azərbaycanın milli qayəli, milli təfəkkürlü övladları Azərbaycan Xalq Cümhuriyyətini elan etdilər. Azərbaycan Xalq Cümhuriyyəti təkcə Azərbaycanda deyil, bütün şərqdə ilk demokratik respublikaydı. Bu respublika parlamentli dövlət idi. Lakin cəmi 23 ay yaşaya bildi. 1920-ci il, aprelin 28-də Bolşeviklərin 11-ci ordusu Azərbaycanı işğal etdi və respublika süqut uğradı. Mayın 28-də Azərbaycan Respublikası Prezidenti İlham Əliyev və Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Bakıda iki dəfə keçirilən Texnofest Azərbaycan Aerokosmik və Texnologiya Festivalında iştirak edib. Prezident İlham Əliyev, Rəcəb Tayyip Erdoğan, Bayka şirkətinin texniki direktoru Səlçuq Bayraktar çıxışlar ediblər. İlham Əliyev çıxışında müstəqillik gününün Erdoğanın gəlişi ilə iki qat bayram olduğunu bildirib. Stat. Bildiyiniz kimi bugün Azərbaycanda bayram günüdür. Müstəqillik günüdür, bizim ən əziz bayramımızdır. Bu bayramı iki qat bayram edən əziz qardaşımın bizimlə bərabər olmasıdır. Xahiş edirəm bütün Azərbaycan xalqı adından Türkiyə Respublikasının prezidentini və onunla bərabər Azərbaycana gəlmiş bütün bacı qardaşlarımızı səmimiyyətlə salamlayaq. Statın sonu. İlham Əliyev Rəcəb Tayyip Erdoğanın Bakıda keçirilmiş hərbi paradda, ötən ilin 15 iyun ayında isə Milli Qurtuluş Günü münasibəti ilə Şuşada olduğunu qeyd edib və iki ölkənin də yaxşı və pis günlərində bir-birinə dayaq dəstək olduğu və olacağını vurğulayıb. Stat. Nə qədər Türkiyə və Azərbaycan bir yerdə inamla addımlasa, bölkəmizdə sülh və barış o qədər də möhkəm olacaqdır. Bunu biz və bütün dünya 2-ci Qarabağ müharibəsi zamanı gördük. Türkiyə bizim yanımızda idi. Əziz qardaşım, hörmətli Prezident Rəcəb Tayyip Erdoğanın müharibənin ilk saatlarında Azərbaycan tək deyil, Türkiyə onun yanındadır deməsi bizə əlavə güc verdi, ruh verdi, inan verdi. Azərbaycan xalqı bunu heç vaxt unutmayacaq. Statın sonu. Rəcəb Tayyip Erdoğan da öz çıxışında Azərbaycanla Türkiyə arasındakı birlik və bərabərliyə diqqət çəkib. Stat. Əzəli qardaşlığımızı Allah daim etsin. Diplomatik münasibətlərin 30-cu il dönümünü qeyd edirik. Birlik və bərabərliyimizi daha da gücləndiririk. Diplomatik münasibətlərimiz 30 il əvvəl başlasa da ortaq taleyimizin tarixi qədimdir. Statın sonu. Baykar şirkətinin texniki direktoru Bayraktar Pualarının yaradıcısı Selçuk Bayraktar isə öz çıxışında azərbaycanlılara Texnofestdə iştirakı üçün minnətdarlığını bildirib. Stat. Gecə gündüz çalışan komandamız olmasaydı bu qədər uğurlu Texnofest təşkil edə bilməzdik. Nobel mükafatı laureatı Əziz Səncərə də təşəkkür edirəm. Azərbaycanlı bacı və qardaşlarımıza Texnofestdə iştirak etdiyinə görə minnətdaram. Prezident İlham Əliyev və Prezident Rəcəb Tayyip Erdoğan başda olmaqla dəstəyini əsirgəməyən hər kəsə təşəkkür edirəm. Azərbaycanın müstəqillik günü mübarək olsun, eşq olsun Azərbaycana. Statın sonu. Çıxışlardan sonra festivalın müxtəlif müsabiqələr üzrə qaliblərinin mükafatlandırma mərasimi olub. Prezidentlər İlham Əliyev, Rəcəb Tayyip Erdoğan, birinci xanımlar Mehriban Əliyeva və Əminə Erdoğan, qardaş ölkələrimizin rəsmi nümayəndə heyətləri və festival iştirakçıları avia şounu izləyiblər.
Sədərək gömrüyündə çəkiliş etdiyinə görə həbs edilən Səma Abbasova və qardaşı Şəmi Abbasov mayın 27-sində Vasif Talbovun göstərişi ilə azadlığa buraxılıb. Bu haqda Səma Abbasovanın özü məlumat verib. O, azadlığa buraxılmalarında mətbuatın rolunun olduğunu qeyd edib və məsələni ictimailəşdirən hər kəsə təşəkkür edib. Qeyd edək ki, Şərur rayon Aralıq kənd sakini Səma Abbasova Sədərək gömrüyündə mayın 19-unda üzləşdiyi haqsızlığı videoya çəkdiyi üçün qardaşı ilə birgə saxlanılmışdı. Elə həmin gün Sədərək rayon məhkəməsi bacı-qardaş haqqında 30 sutkalıq həbs qərarı çıxarmışdı. Onlar gömrük qaydalarını pozmaqda ittiham olunurdular. Abbasovanın qohumları bildirirdi ki, onlar məhz Naxçıvan Ali Məclisinin sədri Vasif Talbovun göstərişi ilə saxlanılıblar. Nehrəm sakini Yaqub Rızayev kəndlərində su qıtlığı olduğundan uzaq məsafə qət edərək yaşadığı rayonun Yarımca kəndində əkin üçün yer icarəyə götürüb. Lakin onun dediyinə görə burada da bəxti gətirməyib. Geniş əkin sahəsi olan ərazidə kənd icra nümayəndəsi digərləri ilə bərabər ona su vermir. İkinci qrup əlil olan Yaqub Rızayev kömək üçün Naxçıvan Ali Məclisinin sədri Vasif Talıbova müraciət edir. Dostuna Afqan məlum. Mənə su vermir. 31 gündür. Mən deyirəm, mənə deyir ki, sənlə mən müqavilə bağlamışam. Sən su qurtaramışam. Gördüyünüz bu kəndən aparan bostan su var. Yarım tondur. Bu da mənim bostanımın suyudur. Afqan müəllim bizi bu günə salıbdır. Afqan müəllim burada sual verib yaradıb, bazar yaradıbdır. Bir ucu badaşqan, bir ucu yarımca. İndi tağından çəkəcəm, yerinə sizə baxacaq. Bu da yarımcanın gene dedim. İcra nümayəndə şəxsiyyət Afqan müəllimin taxılı, bu da suyu. Baxın. Bu da bununkidir. Baxın. Xahiş edirəm bu şeyi araşdırın. Çox çox xahiş edirəm. Çox pis vəziyyətdəyəm. Dövlətindən, alət qurumlardan, milli təhlükəsizlikdən kömək istəyirəm. Mənə kömək edirəm, xahiş edirəm. Naxçıvanda xidmət edən evsiz hərbçilərə mənzil kirayəsi üçün verilən pul kəsilib. Bu haqda bir qrup hərbçi gündəliyi Naxçıvan Facebook səhifəsinə məlumat verib. Onun sözlərinə görə artıq 5 aydır bu pulu ala bilmirlər. Ən saylı hərbi hissənin zabiti Əliyev deyir ki, pulu ödəyə bilmədiklərindən bir çox hərbçi kirayə qaldıqları evdən çıxarılıb. Artıq yanvar ayından kəsiblər kirayə pullarını. Soruşduq, deyirlər ki, bizlik deyil. Artıq Naxçıvan Maliyyə Nazirliyi kirayə üçün pulu ayırmır. Heç bilinmir ki, ayıracaq ya yox. Gah deyirlər, artıq bu pul verilməyəcək. Gah da deyirlər ki, pul yoxdur. Ona görə də ödəniş olunmur. Şəxsən mənim 1500 manat kirayə borcum yığılıb qalıb. Ev sahibi 3-4 ay ötüşdürdü. Sonra isə çıxardı bizi evdən. Təhlükəsizliyə görə adının çəkilməsini istəməyən digər hərbçi isə deyir ki, yaşadığı evin kirayə haqqını vermək üçün borca girməli olub. 3 ay sonra ev sahibi dedi ki, ya pulu ver, ya da çıx. Başqa adam gəlsin. İki körpə uşaqla hara çıxa bilərəm? Naxçıvanda isə heç kimim yoxdur. Məcbur olub bankdan kredit götürüb borcları ödədim ki, qovmasın evdən. İndi maaşımın bir hissəsi kreditə gedir. Bu səbəbdən də uşaqları normal qida ilə təmin edə bilmirik deyə hərbçi vurğuluyub. Naxçıvan Muxtar Respublikası Maliyyə Nazirliyindən isə məsələ ilə bağlı açıqlama almaq mümkün olmuyub. Mayın 23-də Bakıdan Naxçıvana uçan J2-257 nömrəli reysini yerinə yetirən təyyarə Naxçıvan hava limanı yaxınlığında tufanla üzləşib. Bu səbəbdən təyyarə Bakıya geri qayıtmalı olub. Təyyarə tufana tuş gələn anda sərnişinlər həyəcanlanlar yaşayıb. Həmin an təyyarədə çəkilən görüntüləri təqdim edirik. Ay, dilin informativ, estetik, ideoloji funksiyaları daha çox kütləvi informasiya vasitələrində özünü biruzə verir. Bu baxımdan ictimaiyyəti məlumatlandıran mətbuat işçilərinin üzərinə böyük məsuliyyət düşür. Naxçıvan Muxtar Respublikası Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyəti tərəfindən hər il təşkil olunan nitq təlimlərdə jurnalistlərin təkmilləşdirilməsi məqsədinə xidmət edir. Mayın 10-undan etibarən başlayan nitq təlimi Filologiya elmləri doktoru professor Sədaqət Həsənova tərəfindən aparılır.
Teleradio işçilərinin peşəkarlıq səviyyəsinin artırılması və nitq mədəniyyəti ilə bağlı zəruri bilik və bacarıqlara yiyələnməsi məqsədi ilə təşkil olunan təlimdə 20 gənc telejurnalist iştirak edir. Təlimdə ədəbi dilin normaları, orfoepiya və orfoqrafiya qaydaları, vurğu, ifadəli oxu, səlis nitq, efir mədəniyyəti və dilçilik ilə bağlı digər vacib nüanslar üzərində təkmilləşdirmə müzakirələri və təlimlər aparılır. Elektron lövhə və vasitələrdən də istifadə olunur. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, mayın 29-da Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz keçəcək. Cənub küləyi əsəcək. Havanın temperaturu gecə 13-16, gündüz 22-27 dərəcə, Bakıda gecə 14-16, gündüz 25-27 dərəcə isti olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunu, nisbi rütubət 50-55% təşkil edəcək. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var. Səhər saatlarında duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 13-17, gündüz 25-30 dərəcə, dağlarda gecə 2-7, gündüz 12-17 dərəcə isti olacaq. İstirahət və bayram günlərində Bakıda və Abşeron yarımadasında hava şəraitinin sabit, əsasən yağmursuz keçəcəyi gözlənilir. Zəif cənub istiqamətli küləyə əsəcək, belə ki, mayın 29-da hava əsasən yağmursuz olacaq. Mayın 30-da hava dəyişkən buludlu, əsasən yağmursuz keçəcək. Cənub küləyi gündüz şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 16-19, gündüz 23-28 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.